bir rayonların birində e, elektrik cərəyanından, yəni tok dedi, bu dədəbaba dilində məni tok vurdu. Doğrudan. Cərəyan, bəli, vurdu. Mən ondan sonra elə bir həyatımda bir balaca dönüşcəlanda biraz necə deyim, e, çəkildim. Mənim də evdə valideynlərim, Rəmədi atam, anam, əmlərim dedilər ki, yox. Mən bir baxçı elə bil, ki, bir o dialoq kimi gəlmişdim o vaxtda. Rozaxanım. Elə bil mən böyük belə zərbə dəydi. Qayıtdım 3-4 il mən e, oxuma saatını elə ki uzaqlaşdım o vaxtı.